Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Qarabağda antiterror tədbirləri zamanı yaralanan qazimiz şəhid olub. Sfiras xəbər verir ki, Sabirabad rayonu Ulacalı kəndində doğulub boya başa çatmış Əzizbəy İhtibarovlu Muradov bugün səhər saatlarında müalicə aldığı hospitalda dünyasını dəyişib. Antiterror əməliyyatları zamanı yaralanan Əzizbəy Muradov Çevik polis alayının polis nəfəri idi. O, 44 günlük vətən müharibəsində könüllü iştirak etmiş və Ali Baş Komandan tərəfindən 5 medalla təltif olunmuşdu. Azər Zeynallı adına Musiqi Kollecin Qarmon şöbəsində təhsil alan Əzizbəy Şuşa azad olmanda da öz qabiliyyətini piyanoda Qarabağ şikəstəsi ifa etməklə göstərmişdi. Şəhidin dəfin mərasimi Sabirabad rayonu Ulacalı kəndində olacaq. Xatırladaq ki, şəhidin atası İhtibar Muradov 1-ci Qarabağ müharibəsi qazisidir. Allah şəhidimizə rəhmət eləsin.